Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Keçid edək xəbərlərimizə. Meymun çiçəyi virusuna yoluxanların sayı 23 minə çatdı. Təəssüflər olsun ki, bu say artımı heç də xoş proqnozlar vəd etmir. Bu 200%-li artımın nəticələri nə olacaq bilmirəm, amma istənilən halda özümüzü viruslardan qorumalıyıq. Bunun üçün isə gigiyenik qaydalara əməl etməliyik. Meymun çiçəyinə yoluxanların sayı 23 minə çatır. 2024-cü ilin əvvəlində Afrika ölkələrində meymun çiçəyinə yoluxma hallarının sayı 22.800-ə çatıb. Bununla da son bir həftə ərzində yoluxmaların sayı 200% artıb. Bu barədə Afrika Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzi məlumat yayıb. Bu müddət ərzində xəstəliyə yoluxan 622 nəfər dünyasını dəyişib. Xatırladaq ki, Mpox epidemiyasının episentri Kongo Demokratik Respublikasıdır. Xəstəlikdən ən çox təsirlənən yaş qrupu 15 yaşa qədər uşaqlar və yeniyetmələrdir. Nil virusu indi də Rusiyada yayılmaqdadır. 22-dən çox yoluxma halı qeydə alınıb. Xatırladım ki, bundan əvvəl Ermənistanda bu virusa yoluxma ilə bağlı bir neçə insanın xəstəxanaya yerləşdirilməsi ilə bağlı xəbər vermişdik. Eyni zamanda ağcaqanadların daha bir yaydığı xəstəliyi at ensefaliti haqqında Amerikada bəzi, xüsusən də 4 şəhərdə karantin elan olunduğunu da demişdik. Dünyanın hər yerində cürbəcür heyvanlardan yayılan viruslar isə artmaqdadır. Düşünürəm ki, əsrlər boyu təbiətə verdiyimiz ziyanın nəticəsidir ki, bu dəfə təbiət bizə virus adlı silahını heyvanlara və həşəratlara bəxş eləyib, bizə geri hücum yerinə getirib. Qərbi Nil virusuna yoluxma halları Rusiya Federasiyasının 22 regionunda qeyd alınıb. Bu barədə Rospotrebnadzorun məlumatında deyilir. İdarənin sözcüsü bugünə qədər qəlbi Nil virusu 22 bölgədə qeyd alınıb. Təcrid olunmuş hallar isə əksər bölgələrdə qeyd alınıb deyib. Rospotrebnadzorun məlumatına görə bu mövsüm xəstələnmə nisbəti kəskin şəkildə artıb. Mütəxəssislərin vəziyyəti daim nəzarətdə saxladıqları bildirilib. Rospotrebnadzor xatırladıb ki, virusa yoluxma riski qrupuna xroniki xəstəlikləri olan yaşlı insanlar daxildir və bu ağcaqanadlar tərəfindən ötürülən kəskin yoluxucu xəstəlikdir. Yoluxma poliadenit, dərək səpkiləri və beyin qişalarının serroz iltihabı ilə müşahidə olunur. Xəstəlik əsasən alın və göz qapaqları, eləcə də göz almalarında şiddətli baş və əzələ ağrıları ilə xarakterizə olunur. Bilirəm ki, viruslarla bağlı xəbərlərimizi sevmirsiniz və bu sizdə biraz da əsəb və qıcıq oyadır. Amma əlimizdən nə gəlir? Ən azından bilməliyik ki, tədbirli olaq. İndi də koronavirusla bağlı xəbərimiz var. Baxaq. COVID-19 gücləndirici peyvəndi yeniyetmələrdə menstruasiya dövrünü qısaldır. Araşdırma Journal of Adolescent Health jurnalında dərc olunub. Yeniyetmə qızlarda peyvənddən sonra 4 aya qədər menstrual dövrün qısalması müşahidə olunub. COVID-19 peyvəndindən sonra menstruasiya dövrünün dəyişməsi ilə bağlı hesabatlar 2021-ci ilin əvvəlində ortaya çıxıb və bu peyvəndin təsiri ilə bağlı narahatlıqları artırıb. Tədqiqatçılar 65 yeniyetmə qız üzərində tədqiqat aparıb. Onların peyvənddən sonrakı menstruasiya axını, ağrı və stres 3 ay ərzində ölçülüb. Nəticədə menstrual qanaxma, ağrı və digər simptomlar COVID-19 peyvəndindən sonra dəyişməz qalıb. Abortlar üçün həm valideynlər, dırnaqarası valideynlər, həm də həmin abortun elədiyi qurumlar, məkanlar, xəstəxanalar cərimə ediləcək. Bu qərar Rusiyada qəbul edilib. Baxaq görək, uşağın həyatını sonlandıran bu insanlar və qurumlar üçün nə qədər cərimə təyin olunub? Qadınları aborta məcbur edənlərə qarşı cərimələr tətbiq ediləcək. Rusiyanın Omsk vilayətinin rəsmiləri bildirib ki, qanun layihəsi artıq hazırlanıb və hökumətin rəsmi saytında dərc olunub. Bununla da Omsk vilayətinin inzibati xətalar məcəlləsinə dəyişikliklər ediləcək. Qanun layihəsində deyilir ki, hamiləliyin suni şəkildə dayandırılması Omsk vilayətində ailə, ata, ana və uşaq üçün təhlükə kimi tanınır. Vətəndaşlar üçün cərimələr 50 manatdan 100 manata qədər, vəzifəli şəxslər üçün 400 manatdan 1000 manata qədər, hüquqi şəxslər üçün isə 1800 manatdan 4000 manata qədər olacaq. Lift ömrü qısaldır. Bu cümləni nəyə əsaslandırıb deyirəm, xəbərdə biləcəksiniz.
liftdən imtina edib, pilləkəndən istifadə etmək idman və sağlamlığınız üçün müsbət təsirlər göstərə bilər. Yeni bir araşdırma gündə 5-dən çox pilləkən qalxan insanların ürək-damar xəstəlikləri riskinin daha az olması müəyyən olub. Müntəzəm olaraq 5 pilləkən qalxan insanlar qalxmayanlarla müqayisədə ürək problemi və ya insult riski 20% daha azdır. Hər gün 15 dəqiqə bunu etmək arıqlamağınıza, diabet riskinin azalmasına və sümüklərinizin sağlam olmasına da kömək edəcək. Mütəxəssislər pilləkənləri 15 dəqiqəyə çıxmağın faydaları haqqında ətraflı məlumat verib. Bu üsul arıqlamağınıza, qan təzyiqinin tənzimləməsinə, beyin sağlamlığınıza, şəkərli diabetin tənzimləməsinə, ürək-damar sağlamlığınıza, qarın piylərinin əriməsinə və bu kimi sağlamlıq faktorlarının yaxşılaşmasına kömək edir. Hər gün 10 min dayanmadan yerimək insan sağlamlığı üçün əvəz edilməz bir məlhəm, dərmandır və çox xeyirdir. Lakin mütəxəssislər müəyyən edib ki, sən demə geri yerimək 2 qat daha xeyirlidir. Gəlin xəbərimizə baxaq. Geriyə doğru yerimək dizlərdəki stresi azaldır və koordinasiyanı yaxşılaşdırır. Bunun faydaları haqqında çox sayda araşdırmalar olsa da, praktiki klinik sınaqlar azdır. Araşdırmalar göstərir ki, geriyə doğru yerimək bəzi insanlara kömək edə biləcəyi göstərib. Bu qrupa yaşlı insanlar və ya insult xəstəliyi riski olanlara aiddir. Melbourne-dakı La Trobe Universitetinin fizioterapiya kafedrasının dosenti Dr. Christian Barton əzələlərinizin və oynaqlarınızın beyninizlə necə əlaqə saxladığını və beyninizin yıxılmamağınızdan əmin olmaq üçün onlarla necə əlaqə qurduğunu müşahidə edə bilərik, deyib. Neuroscience Research Avstraliyada baş tədqiqatçı alim və yıxılmaların qarşısını alması üzrə ekspert Kimdall Brainer sözlərinə görə, geriyə doğru yeriməklə də düşmənin qarşısını almaq olar. Bu, tez-tez etdiyimiz bir şey deyil və daha çox insanların koordinasiyası ilə bağlıdır. Bundan əlavə, o, geriyə doğru yeriməklə bağlı da məsləhətlər verib. Balans problemi olan insanlar geriyə doğru yeriməyə yavaş və təhlükəsiz başlamalıdır və sınamağın ən təhlükəsiz yolu evdə dəstək üçün hər hansısa tutacaq vasitəsilə olması vacibdir. Həftədə 2-3 saat məşq etsəniz, yığılmaqların qarşısını almaq mümkün olacaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib xəbərləri bizdən izləyin. Sağlamolun.az saytında isə maraqlı səhiyyə ilə bağlı məlumatları əldə edə bilərsiniz. Eyni zamanda xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.